Ben dün yığırdın ama üç günlü yığmasa abi. Üç günlü yoksa. Her gün yığırdı çatalı varsa. Ardasan be. Ardasan be. Ardasan içim yağlarım. İki gündü seni gezdirem kaptıramayım. İki gündü gezmediğim gitmediğim yer yok. Füzuli torpağının igid balası, 11 ayın əsgəri, cənnət qoxulu şəhidimiz Mikayılov Ülvi Bəhrizoğlunun əziz xatirəsinə sonsuz saygıyla. Can qurban eylədin vətən yolunda, qoymadın yurd yuvan vətən ağlasın. Neçə dostun can tapşırdı qolunda, bu dərdi dərdinə qatan ağlasın. Yandı anan, alovlandı, alışdı. 19 yaş nə yaşamdı, nə yaşdı. Bacıların bir-birinə qarışdı, səsi səmanlara çatan ağlasın. Söylənildi Ülvi mətindi, mərddi. Düşmənə amansız olduqca sərtdi, belə gənc gedişi çox ağır dərtdi, könül sarayından ötən ağlasın. Mən yenə də övladımla quyruz duyuram. Darda görüb komandiri, sirdaşı, xilas etdin neçə dostu, yoldaşı, yağdıqca üstünə güllə yağışı, oy deyib, vay deyib atan ağlasın. Başı caldır şəhidin hər əməli, qeyrət üstə qurulubdu təməli. And içdiyin, gözlətdiyin gözəli bilib qəm gölündə batan ağlasın. Bilib qəm gölündə batan ağlasın. Batan ağlasın. Düşmənlərimiz onu deyə bilərəm ki, mübarizlər, polatlar, ülvülər ölməyibdir. Şəhid olmayıbdır. Biz bir öllük, min dirillik. Ali baş komandanın bir əmri bizə kifayətdir ki, biz hamımız silaha sarılaq, vətənimiz uğrunda şəhid olaq. Əgər bir dənə ülvü şəhid olursa, ülvünün minlərlə, milyonlarla əsgər qardaşları var. Dəfn zamanı paylaşılan videoda Ülvünün bazı qardaşı da bəli, bayrağı təqdim edirsiniz. Bəli, mən orada o bayrağı ona təqdim elədim və lazım gələrsə mənim obru övladım da böyüyüb, Azərbaycan əsgər olub, qardaşının yolunu gətirib, davamçısı olub, lazım gələrsə, müharibə şəraitimiz olarsa, qardaşının qisası, tək Ülv onun qardaşı deyil, bütün şəhidlər onun qardaşıdır. Və qardaşının da qisasını almağa hazır bir övladdır. Bax, bu Ülvünün qardaşısı. Onun tabutunun üstündə gəldiyi bayrağda ümidə əmanət edirəm. Ölən bir günün əsən saxlasın, qardaşının qisasını alsın. Heç kimə gizli döv. Qardı gizli. Allah rəhmət eləsin. Ah, naləsi, ah, han gözlərimin, yaşı şəhidin.